Müdafiə Nazirliyinin rəhbəriyyəti Ermənistanla sərhəddə yerləşən komando və digər hərbi hissələrdə olub, şəxsi heyətin intensiv dağ hazırlığı məşğələsini izləyiblər. Baş qərargah rəisi Kərim Vəliyev hərbi qulluqçularının peşəkar hazırlıq səviyyəsinin yüksəldilməsi, təlim və məşqlərin intensivliyi və keyfiyyətinin daha da artırılması ilə bağlı adiyyəti vəzifəli şəxslərə müvafiq göstərişlər verib. Müdafiə Nazirliyinin rəhbəriyyəti N nömrəli hərbi hissədə də olub, hərbi xidmətə yeni çağırılan gənclərin ən çox toplandığı hərbi hissədə şəxsi heyətin qəbulu prosesi, onların ilkin təməl hazırlığı kursunda iştirakı və hərtərəfli təminatı yoxlanılıb. Kərim Vəliyev gənc əskərlərin vətənpərvərlik ruhunda tərbiyə olunması, qanun və hərbi nizamnamələrin tələblərinə ciddi riayət etməsi, onların intensiv döyüş hazırlığının təşkili və keçirilməsi məsələlərinə xüsusi diqqət yetirilməsi ilə bağlı tapşırıqlar verib.